Hindistan Ermənistana özünün Akash Zenit raket kompleksinin tədarükünə başlamaq niyyətindədir. Bu barədə yerli media ölkənin Müdafiə Nazirliyindəki mənbələrinə istinadən məlumat yayıb. Bildirilib ki, qurğular Ermənistana yaxın bir neçə ay ərzində çatdırılacaq. Medianın məlumatına görə rəsmi İrəvan bu hava hücumundan müdafiə sistemlərini Hindistandan 600 milyon dollar alıb. Qeyd olunub ki, Ermənistandan başqa bir çox ölkələr, o cümlədən Braziliya, Misir və Filippin də bu sistemə maraq göstərir. Məlumat üçün bildirək ki, Akash qısa mənzilli Zenit raket kompleksi Hindistan Müdafiə Araşdırma və İnkişaf Təşkilatı tərəfindən yaradılıb. Kompleksin ilk uğurlu sınaqları 2007-ci ilin dekabrında baş tutub. O vaxtdan bəri bir neçə yeni modifikasiya yaradılıb.